Azərbaycan ərazisində keçən Ermənistan ordusunun əskəri tutulub. Hadisə dünən axşam 20 radələrində baş verib. Qarabağ bölgəsi üzrə müxbirimizin verdiyi məlumata görə Gədəbəy rayonunun Ermənistanla sərhədində yerləşən Mormor kəndində mal otaran 14 yaşlı Fariz Nəbiyevə erməni əskər özü yaxınlaşıb. Fariz Nəbiyev onu kəndə gətirdikdən sonra kənd sakinləri əsri milli ordunun əskərlərinə təhvil verib. Kənd sakinlərinin verdiyi məlumata görə əsir tutulan zaman ac olduğunu bildirib. Məsələ ilə bağlı Müdafiə Nazirliyi də məlumat gəlib. Məlumatda bildirilir ki, erməni əskərləri orduda dözülməz vəziyyətə tab gətirməyərək Azərbaycan tərəfə keçib. Əsir düşən erməni hərbiçisi isə Ermənistanın Müdafiə Nazirliyinin 549 sayılı əlahiddə mot atıcı alayının əskəri 1990-cı il təvəllüdlü Yerevan şəhər sakini Karin Marigoviç Harutunyandı. O bildirib ki, əskər yoldaşlarının ona verdikləri işgəncələrə dözməyərək xidməti yerini tərk etmək qərarına gəlib və beləliklə sərhədi keçərək Azərbaycan əskərlərinə təslim olub.